Deməli, faizin suallarına baxaraq birinci növbədə, sonra da sınaq izahını verəcəm sizə. Ekran görürsünüzmü? Salam Bəli. Ali. Bəli, Bəli. müəllim. Tamam. Vəsiyon. İki dəqiqə uşaqlar. Aha. Birinci sualda deməli, nə deyir bizə? Məhsulun qiymətini 20% azaltdılar, sonra yeni qiyməti 10% azaldarlarsa, məhsulun əvvəlki qiyməti neçə faiz azalar? Demişdim ki, bu tipli suallarda ardıcıllıq önəmlidir. Birinci nə iş görürsənsə onu yazın, ikinci nə iş görürsən onu yaz. Birinci görürsən ki, 100% məhsuldan 20% azalma baş verib. 100-dən 20 çıxacaq, burada qalacaq 80. Bu qalsın kənarda. İkinci, 10% azalma baş veribsə, 100-dən çıxacaqsan 10-lu, qalacaq burada 90. Üçüncü addımda isə buradan tapdığın cavabları bir-birinə vururdun. 80 vur 90 bölünsün 100. Bu eləyəcək. Sıfırları atsam 8 dəfə 9, 72 eləyəcək. Deməli, müqayisə necə aparırdıq? Əvvəl olurdu 100%, indi olurdu gördüyümüz kimi 72%. Baxıram 100-dən 72-yə düşüb. Deməli, 28% azalır. Cavab olaraq belə götürəcəyik. Sonra ikincidə hansı ədədin 15%-i ədədin özü ilə 30-un fərqinin 24%-nə bərabərdir? Hansı ədəddir bilmirəm. 15% dediyinə görə x-i vururam 15-ə, bölürəm 100-ə. Buraya Cavabını yazdım. yazıram. Sonra deyir ki, Axşamınız. axşamı xeyir Ayşəm. Sonra deyir ki, ədədin özü ilə, yəni x ilə 30-un fərqinin x çıxılsın 30-un fərqinin 24%-nə bərabərdir. Yəni biz bunu vuracağıq 24-ə, böləcəyik 100-ə. Belə olduğu halda mən 100-ləri buradan ata bilərəm. Mötərizəni vurub atsaq, bu eləyəcək 15x bərabərdir. 24-ü x-ə vuracam, olacaq 24x çıxılsın. 30-u 24-ə vuranda 720 eləyəcək. Buradan da ki, bu tərəfə keçəndə 15x-dən 24x çıxanda qalacaq burada mənfi 9x bərabərdir mənfi 720-yə. X də bərabərdir. Mənfini mənfiyə bölünən müsbət düşür. Cavab olacaq burada 80. Növbəti sualda deməli ABC natural ədədləri üçün A-nın B-yə nisbətini verib. A-nın yerində baxıram ki 3-dür. Ona görə 3x götürəcəm. B-nin yerində isə 4 durur deyə 4x. İkinci addımda B-nin yerində burada 6 durur deyə 6x götürəcəm. C-nin yerində də 17 durduğuna görə C bərabər 17x götürəcəm. B-lərin qiymətinə baxıram ki, biri 6-dır, biri 4-dür. Yəni, bir-birindən fərqli qiymətlərdir. Biz bunları eyniləşdirməliyik. 6 ilə 4-ə ortaq məxrəc 12 olar. Yəni, mən bunda 12 eləməliyəm, bunda 12 eləməliyəm. 12 eləmək üçün buranı 3-ə vururam, onda bunu 3-ə vurmaq lazımdır. Bu eləyəcək 9x, bu eləyəcək 12x. Digərini isə 2-yə vuranda 12 eləyəcək və bunu da 2-yə vurmaq lazımdır. Eləyəcək B-nin qiyməti 12x, C-nin qiyməti isə 34x-ə bərabər. Sual verir. B ədədi C çıxılsın C-dən, C çıxılsın A-dan neçə faiz azdır? Əvvəlcə B-ni C çıxılsın A-ya bölmək lazımdır. B-nin qiyməti 12, C-dən A çıxmalıyam. Yəni 34-dən çıxmalıyam 9-unu. Bu eləyəcək 12 bölünsün. 34-dən də 9 çıxanda qalır 25. Faiz hesabladığıma görə vurmalıyam bunu 100-ə. O da bərabər ixtisar getsək, eləyəcək burada 4 dəfə 12, 48%. Sonra deyir ki, 352 ədədi 3, 5, 8 ədədləri ilə düz mütənasibdir. 1, 2, 3 ilə tərs mütənasibdir. Birinci düz mütənasibi həll eləyərəm. 3x üzərinə gəl, 5x üzərinə gəl, 8x bərabərdir 352-yə. Toplayanda bunları eləyəcək neçə? 16x bərabərdir 352-yə. X bərabərdir 2 dəfə 16, 32, 32-də də yenə 2 dəfə. X oldu 22. İndi 22-ni vuracaqsan 3-ə, eləyəcək 66. 22-ni vuracaqsan 5-ə, eləyəcək 110 və 22-ni vuracaqsan 8-ə, 176 eləyəcək. Bu sənin birinci mərhələn. Keçən davamlı oxumağa. 1, 2 və 3 ilə tərs mütənasib hissələrə bölünüb. Onda 1x-in yerinə, bura 2 yazıram, ikincidir yəni. Elə 1x, 1-in tərsi də 1x deməkdir. Elə 2-nin tərsi 2-də 1x, 3-ün də tərsi
3'də 1x bərabər 352 yazdım. Bunlar ortaq məxrac 6 olur. Elə birinci birin özü 6'da 6 deməkdir. İkincini 6 eləmək üçün 3'ə vururam. Olur 6'da 3x və sonuncunu da 6 eləmək üçün 2'yə vururam. Olur 6'da 2x. Bərabər 352'yə. Toplayanda 6'da 11x bərabər 352'yə. X də bərabərdir. 352-ni vurmalıyam 11'də 6'ya. 11 ilə ixtisar gedəndə nə qalacaq burada? 11-i 11'ə 1, 352-ni 11'ə böləndə 32 qalır. 32-ni də 6'ya vurmalıyam. Eləyəcək burada 192. İndi aldığım cavab 1'ə 2'yə 3'ə bölməliyəm. Tərs mütənasibdə bölürəm, düz mütənasibdə vururam. 192-ni 1'ə böləndə 192. 192-ni böləcəm burada 2'yə, düşəcək burada 96 və 192-ni böləcəm 3'ə, düşəcək burada 64. İndi davamlı oxuyaq. Deyir ki, bölünməsindən alınan 352 dedin, düz mütənasib hissələrə bölünməsindən alınan ən kiçik ədədlə, burada alınan ən kiçik də 66 oldu. Tərs mütənasibdən alınan ən böyük ədədin cəmini tap. Burada da ən böyük ədədimiz 192 oldu. Dairəyə aldıqlarımı toplayacağım. 66 ilə 192-nin cəmini tapmaq lazımdır. 8, 5, 258 olacaq cavabımız. Sonra Müəllim, bir dənə 3-ə qayıda bilərsiniz? 3'də, aha. Orada 100'dən 48 sonra çıxmalı deyilik. Çünki Yazılı əvvəlcə biz orada Hə, axırda sual az neçə soruşur. faiz Düzdür, düzdür. Mən baxmadım onun neçə axırına. Neçə faiz azdır deyir. Əvvəl 100%-dir, indi alınıb 48%. Deməli 52% az olub. Hə, belə. Evet. Yəni, cümlənin axırına bir dənə nəzərimdən nəsə qaçanda deyərsə, ola bilir bəzən fikir vermirəm cümlənin axırına. Yaxşı. Burada deyir ki, x çıxılsın 5 ilə y düz mütənasib asılıdır. Şunlar düz mütənasib o deməkdir ki, bunlar hərəsi bərabərliyin sağında solunda olsun. Bu bərabərliyi ödəmək üçün bunun yanına bir dənə k mütənasibliyi yazıram. İndi nə edəyək? X-in yerinə 7 yazıram, y-in də yerinə 9 yazıram. 9 bərabərdir. 7 çıxılsın 5 vurulsun k. 9 bərabərdir 2k. K da bərabərdir buradan 2-də 9. Bu birinci. K-nı yerinə gətirirəm burada. 2-də 9'u yazıb tənliyi alıram. Tənliyimiz olacaq onda belə. 2-də 9 mötərizədə x çıxılsın 5 şəklində. Gətirin qiymətləri yerinə yazın. İkinci addımda x-in yerinə 11 yazanda y neçə olar deyir. İndi gətirirəm x-in yerinə 11 yazıram. Y bərabərdir. 2-də 9 vurulsun. 11 çıxılsın 5. Bu da eləyəcək. Y bərabər 2-də 9. 11-dən 5 çıxanda 6 qalır. 2 ilə 6 ixtisar eləsəm 3 qalır. 9'a da vursam 3 dəfə 9 27. Düzgün cavab olacaq 27. Sonra məhlul məsələsi ilə bağlı danışmışdıq. Deməli, baxıram birinci qabın içinə nə yazıram? 40 litr var, 15% var. Buraya yazıram 40, bu litrdir. Bu da 15%dir. Deyir ki, neçə litr su əlavə edirəm? Deməli, bunun üzərinə plus x gəlməliyəm. Və 12%li məhlul alınmalıdır. Burada 12% alınmalıdır. Nə edirdik? Qabın içindəkiləri bir-birinə vururdum. 40'ı vururdum 15'ə. Bərabər su 40'ın üzərinə gəlir. Çünki litr oradadır. 40 üzərinə gəl x və 12 alındığına görə vurmalıyam mən bunu 12'yə. İxtisar apara bilərəmmi? Biraz balacalaşsın deyə. 4'ə bölürəm 42-ni, 12'ni, düşür 3. 40'ı 4'ə bölürəm, qalır burada 10. Əslində bu 3 ilə 15'i də apara bilərik hətta. Ya da belə qalsın hələ ki. 150 bərabərdir. 40 üzərinə gəlinsin x vurulsun 3. Buradan da ki 40 üzərinə gəl x bərabər 150-ni 3'ə böləndə 50 qalır. X də bərabər 50-dən 40 çıxanda qalacaq. Deməli olacaq 10%li məhlul. Daha doğrusu 10 litr su əlavə eləmək lazımdır. Sual 7-də deyir ki burada 150 qram 20%li duz məhluluna neçə qram su əlavə etmək lazımdır? 15% lazım. Eyni şeydir. Qabı çəkməyəcəm bu dəfə. Qabda 150 qram və 20% var. Su əlavə eləyirəmsə 150 üzərinə su gəlməliyəm. Bilmirəm nə qədərdir o su. Və alınmalıdır buradan 15. 15 ilə 150 ixtisar eləsəm burada 10 qalacaq. 10 qalandan sonra da burada qalacaq 200, onu 20'yə vuranda. Bu da 150 üzərinə gəlinsin x olacaq. X də bərabər 200-dən 150 çıxanda qaldı burada 50. Deməli 50 litr su əlavə eləmək lazımdır. Sonra
Bəxtiyar mikrofon bağlı, əlavə səslər qarışmasın bir-birinə. Zavodda qadın işçilərin sayı ilə kişi işçilərin sayına nisbəti 2/3 olar. Yəni, belə misallarda sıralama ilə götürək. Qadınların sayının nisbətini 2x götürürəm. Kişilərin sayını isə götürək buradan 3x. Ümumi bütün işçilər bir yerdə eləyəcək 5x. Davamlı oxuyuram indi. Qadın işçilərin sayının bütün işçilərin sayına nisbətini tapın deyir. Qadınlar 2x-dir, bütün işçilər də 5x-dir. Nisbət də olacaq 5-də 2 və yaxud da 0,4 də yazmaq olar. Fərqi yoxdur. Sonra deyir ki, hədləri müsbət olan tənasübün kənar hədlərinin hasili 216. Orta hədlərin hasilinin nisbəti isə 2/3 nisbətində olarsa, tənasübün orta hədlərinin cəmini tapın deyir. Elə bil tənasüb belə olur da. A böl B bərabər C bölünsün D şərti ödənməlidir. Kənar hədlərin hasili 216-dır. Yəni, A ilə D-nin hasili 216-dır. Onda belə çıxır ki, orta hədlərin hasili də 216-dır. Çünki qaydada belədir ki, kənar hədlərin hasili orta hədlərin hasilinə bərabər olmalıdır. İndi baxıram bura. Deyir, orta hədlər 2-3 nisbətindədir. Deməli, onda yazıram 2x vurulsun 3x bərabərdir 216-ya. Buradan da 6x-in kvadratı bərabərdir 216-ya. X-in kvadratı bərabər 216-nı 6-ya bölündə 36 düşür. X də bərabər oldu buradan 6-ya. X-ə 6 tapandan sonra deməli B-ni taparam. 2 vurulsun 6 eləyəcək 12. C də bərabərdir 3 vurulsun 6. Bu da eləyəcək 18. Bunların cəmini soruşur. 12 ilə 18-i toplayacağım. Cavab eləyəcək 30. Sonra cəmi 39-a bərabər olan 2 ədəddən birinin 80% digərinin yarısına bərabərdir. 2 ədəddir. Birinci x olsun. İkinci ədədimiz isə y olsun. Deyir, birinin 80%, yəni x-in 80%, x vurulsun 80 bölünsün 100, digərinin yarısına bərabərdir. Y-in yarısı da y bölünsün 2-dir. Bu sıfırdan sıfırı atsam, çarpaz vuraram buradan. 16, 8-i 2-yə vuram. 16x bərabər 10y-ə. Hər tərəfi də 2-yə bölsəm, 8x bərabərdir 5y-ə. Buradan x-in qiyməti görürəm ki, 5-dir. Yəni 5k-ya bərabərdir. Y-in də qiyməti digərinin qarşısında 8 var deyə 8k-ya. Deyir, cəmi 39-dur. Onda yazıram buradan 5k üzərinə gəlinsin 8k bərabərdir 39-a. Buradan 13k bərabərdir 39-a. K da bərabər olacaq 3-ə. X-i tapanda 5-i vurmalıyam 3-ə eləyəcək 15. Y-i tapanda 8-i vurmalıyam 3-ə eləyəcək 24. Fərqinin modulu soruşur deyə 15 çıx 24 mənfi 9 modul deyir deyə biz götürəcəyik müsbət 9-u. Sonra burada nə etmək lazımdır? Qiymətlərini tapın deyir. İfadənin qiymətini. Uşaqlar, bu kəsirlər bir-birinə bərabərdirlərsə, ancaq nə vaxt bərabərləşdirə bilərəm? Sürətlə məxəz bərabər olarsa, kəsirlər bərabər olur. Məsələn, bu x-in qiyməti 7 olsa, y-in yerində 5 dursa, z-in də yerində 3 dursa, elə bil 7-də 7, 5-də 5, 3-də 3, 1 verir mənə. İndi x-in yerinə burada yazıram 7, y-in də yerinə yazıram 5. Üzərinə gəl, yenə burada 5 vurulsun 3. Bu da eləyəcək 50 hesablayanda. 35 üzərinə gəl, 15, 50 alınacaq. Sonra buradan tənasüb kimi baxsaq, kənar hədlər, orta hədlər. Deməli, 3x 6-ya vuranda olacaq burada 18x, 2y də 5-ə vuranda olacaq burada 10y. Hər tərəfi 2-yə bölsəm, 9x bərabərdir 5y-ə. X-in qiymətini götürürük buradan 5, y-in də qiymətini götürürük 9. Burada yerinə yazsam 9 bölünsün 5. Nisbət olaraq belə cavab yazmaq lazımdır. Sonra gəldik bura. Deyir, A qram A faizli duz məhluluna 16 qram duz olarsa. Ümumiyyətlə, duzun faizini tapmaq istəmirsə məhlulda, elə yanındakıları vur 100-ə böl. A-nı vururam A-ya, bölürəm 100-ə. Bərabərdir nəyə? 16-ya. Buradan alınır A kvadratı bərabərdir. 100-ü 16-ya vuranda 1600 eləyəcək. Bu da 40-ın kvadratıdır. A oldu 40. Deməli, bizdən suyun miqdarını soruşur da. Bunun 16 qram duzdur. Bu 40-ın içindən 16-sı duzdur. Ona görə 40-dan çıxacaqsınız 16-nı. Qalacaq buradan içə 24 qram su. Bu da B variantı. Gəldik bura. Sabit sürətlə hərəkət edən avtomobil üçün cədvəllər sayəsində x tapın deyir.
Elə bil ki, yol burada verilib 240, sürət də verilib sənə, zaman da verilib 3. Sənə lazımdır. Ümumiyyətlə, S bərabərdir, V vurulsun T'dir. Bu bizim gedilən yol tapılma qaydasıdır. S-in yerinə 240 yazacaqsınız. V yoxdur, T'nin qiyməti də 3-dür. V bərabər 240-ı da 3-ə böləndə eləyəcək 80. Yəni, bunun sürəti 80-ə bərabər imiş. İndi digərinə baxıram. S bərabərdir VT-ni bir dəfə digərinə tətbiq edirəm. Bu birinci, bu da ikinci. Sabit sürətlə dediyinə görə birincinin sürəti nədirsə, ikincinin sürəti də o qədərdir. Buraya yazıram 320 bərabərdir. V-nin yerinə 80, T yoxdur. Buradan da 320-ni 80-ə böləndə qalacaq 4. Deməli, digəri də 4 saata gedibmiş. Sonra gəldik bura. Çarpı şəkildə vursaq, 5-i vururam 2A çıxılsın 5-ə. 5-i 2-yə vuranda 10A minus 5-i B-yə vuranda 5B bərabərdir. 2-ni vururam A-ya olacaq 2A. 2-ni 2B-yə vuranda olacaq 4B. 10A-dan 2A çıxanda 8A qalacaq. Mənfi 5-i sağa aparanda toplanır olur 9B. İxtisar da olmadığına görə A-nın qiyməti buradan 9, B-nin də qiyməti 8-ə bərabərdir. A ilə B-nin deyir, A B-dən neçə faiz çoxdur. İndi belə eləyək də. B-yə 100% götürürəm. A-ya da bilmirəm nə qədərdir. Sualdır. Belə tapmaq olar məsələn, bu yolda var. B-miz 8-dir. 8-ə 100% götürək. 9-a da x% götürək. Onda yazıram 8 vurulsun x bölünsün 9-a. Daha doğrusu 9 vurulsun 100 bölünsün 8. Bu da neçə eləyəcək görək. Bunların hər ikisini 4-ə bölsəm eləyəcək burada 2. 4-ə bölsəm bu da eləyəcək 25. 9-u vururam 25-ə. 9 dəfə 5, 45, 18. 225 bölünsün 2. Bu da eləyəcək 112,5. Yəni 12,5% çoxdur. Sonra gəldik bura. A-nın yerində 2, B-nin yerində 3 durduğuna görə A bərabərdir 2K, B də bərabərdir 3K götürmək olar. Gələk indi bu tənlikdə yerinə yazaq. A-nın yerinə 2K yazıram. Üzərinə gəl. B-nin yerinə 3 yazanda 2 də vururam. Qabağında 2 var. Olur 6K. Bərabər 56-ya. Bu eləyəcək 8K bərabərdir 56-ya. K da bərabər oldu 7-yə. İndi A-nı tapmaq istəyirəmsə K-nın yerinə burada 7-ni yazmalıyam. A bərabər 2 vurulsun 7 eləyəcək burada 14. B bərabər 3 vurulsun 7 eləyəcək burada 21. Deyir A-nın, B-nin və 40-ın ədədi ortasını tapın. A-mız 14, B-miz 21 və 40. Ədədi orta toplayıram, sayına bölürəm. 3 dənə olduğuna görə 3-ə bölməliyəm. Toplayanda bunlar neçə eləyəcək? 40, 21 eləyəcək 61, 14 də burada 75. 75 də 3-ə böləndə cavab olacaq. Burada ədədi ortamız 25. Sonra sual 17-də. Baxıram ki, hər bir nisbətin öz cavabı qarşısına verilib. X-in yerində 4 durduğuna görə X bərabərdir 4K yazaram. Y-in də yerində ikinci 3 olduğuna görə 3K yazaram və Z-in də yerində ən sonda 2K dayanıbdır. Burada yazıram. 4-ü vururam X-in qiymətinə, yəni 4K-ya olur 16K. Üzərinə gəl. 3-ü vururam Y-ə, yəni 3K-ya olur 9K. 2-ni də vururam Z-in 2K qiymətinə olacaq burada 4K. Bərabər 87-yə. Bunları toplayanda eləyəcək neçə? 29K bərabər 87-yə. K da bərabər oldu buradan 3-ə. Nəyi soruşur? Y-i. Y bərabərdir. 3 vurulsun 3. Cavab olacaq burada 9. Un, yağ və şəkər verilibdir. Müvafiq olaraq 2, 3, 5 nisbətindədir. Un deməli 2x-dir, yağ 3x-dir və şəkər var. Şəkər də 5x-dir. Deyir ki, 20 kiloqramlıq qarışıq alınır. Bunları toplayırsınız hamısını 2x, 3x və 5x olaraq. Bərabər edirsiniz 20-yə. Toplayanda eləyəcək 10x bərabərdir 20, x də bərabər oldu 2-yə. Nəyi soruşur bizdən? Yağı soruşur. Yağ 3x idi. Onda yağı tapmaq üçün 3-ü vurmalıyam 2-yə. Eləyəcək 6. Deməli 6 kiloqram yağdan istifadə olunubmuş. Rövşən 120 manat pulun 30% ilə kitab aldı. Deməli, birinci 120-nin 30%-ni xərcləyək. 120 vurulsun 30 bölünsün 100. Buradan sıfırları atandan sonra 12-ni çevirəndə 36. Bu getdi kitaba. Əlində neçə manat qaldı?
120'dən çıxıram 36-nı. Qalır burada 60, 74 manat. Dəqiqə. 70 də yox, 84 manat. 84 manatı qaldı bunun. İndi nə edəcək? Bunun da 25 faizini dəftər alır. 84 manatı var axı bunun. Təzədən 84-ü 25 faizini xərcləyir. Vurur 25-ə, bölürəm 100-ə. Bu da eləyəcək 21. Yazıram bura. Hesablaması da 25 ilə 100 gedir, 4 qalır. 84-də 4-ə böldü, 21 qalacaq. İndi 21 manat da buradan xərclədi. 84-dən də 21 çıxıram indi. 84 çıxılsın 21. Əlində qaldı burada 63 manat. Bizdən nəyi soruşurdu elə? Əlində qalan pulu 63 manatı qaldı. Gəldik bura. Malın qiyməti 120 manatdan 96 manata endirildi. Deməli, bu 120 manatdır, bu 100% sayılacaq. Artıq bura endirim olub deyə 96-dır. 96-ya da x götürürəm. X tapanda yazırıq ki, 96 vurulsun 100, bölünsün 120. 0-dan 0-a atanda 12 ilə 96 keçsə burada 8 qalır. 8 10-a vuranda 80 eləyəcək. Oldu 80%. Neçə faiz azaldı? 100-dən 80-ə düşüb. Deməli, 20% azalıb. Olur C variantı. Bu 20 imiş deyəsən. Sonra gəldik buradan 21-ə. Fəhlə işin 60%-ni 9 saata görərsə, hamısını neçə saata görər? Deməli, 9 saata görülən işimiz 60% sayılır. 100% üçün də bura x yazmaq lazımdır. Bu da eləyəcək x bərabərdir. 9 vurulsun 100 bölünsün 60. Bu da eləyəcək 15. Deməli, 15 saata hamısını görüb qutara bilər. Gəldik bura. Satıcı 120 manata aldığı mal neçə manata satmalıdır ki 20% gəlir əldə etsin? Bu 120 manata aldığı mal onun 100% sayılır. Bu 20% gəlir istəyir. Yəni istəyir ki bu 120% olsun. Onda bilmir neçəyə satacaq, x yazıram. Buradan x tapmaq üçün 120 vururuq 120-yə, bölürük 100-ə. Sıfırları atandan sonra 12 vur 12, 144 eləyəcək. Deməli, neçə manata satmalıdır bu? 144 manata satmalıdır ki 20% gəlir əldə etmiş olsun. Sırtam %12-nin 30%-ni hesabla deyir. Belə eləyək də, gəlin bunu belə kəsrlə yazaq. %12-nin 30%. Vururam 30-a və təzədən bunu bölürəm 100-ə. Bu da bərabər. Bir dənə sıfırlar atıram. Bu eləyəcək 1000. Yuxarıda 12-nin çevrəndə 36. 1000-də 36. Olur 0,36. Yəni 1000-də 36 oldu. Sonra gəldik bura. Çarpaz şəkildə vursaq. Birinci növbədə 5x minus y qaldı. Y 14-ə vuranda olacaq burada 14y. Y-i sağa keçirdək. 5x bərabər 14y üzərinə gəlinsin y. Bu da eləyəcək 5x bərabərdir 15y-ə. Hər tərəf 5-ə bölsəm 1x bərabərdir 3y-ə. X-in qiyməti y-in əmsalı 3-ə bərabərdir. Y-in əmsalı qiyməti də x-in əmsalı 1-ə bərabərdir. Və bizdən y bölü x soruşur. Yəni 1 bölü 3-ü soruşurdu. Cavab oldu D variantı. Sonra gəldik bura. Deyir ki, 4A üzərinə gəl B-nin 10%. Onda yazmalıyam 4A üzərinə gəlinsin B, vurulsun 10. Bölünsün 100 də var, yazmıram onu. Çünki o birinin 100-dən gedəcək. B çıxılsın A-nın 50%-nə bərabərdir. B çıxılsın A, vur 50. Yenə bunun da aşağısında 100. Bunun da aşağısında 100 olmalıdır. 100-lər ilə bəri başdan geçsin deyirəm. Buradan 0-dan bu 0-ı sildim. Qaldı burada 4A üzərinə gəl B, bərabərdir. Mörtəzəni vurub açıram. 5-i B-yə vuranda 5B, 5-i mənfi A-ya vuranda mənfi 5A olur. İndi A-lar bir tərəfə, B-lər bir tərəfə olmalıdır. 4A mənfi 5 keçirdən sola plus 5A bərabərdir. 5B, o B də gəlir bu tərəfə çıxılsın B olacaq. Bu da eləyəcək 9A bərabərdir 4B-yə. A-nın qiyməti buradan 4-ə, B-nin də qiyməti 9-a bərabər. Sual verir. B-dədir. B çıxılsın A-dan neçə faiz çoxdur? Deməli, B-mizin faizini bilmirəm, amma B çıxılsın A-nın faizi də 100%-dir. Gəlin qiymətləri yerinə yazaq burada. B-nin qiyməti 9, yoxdur cavabı. B çıxılsın A, 9-dan 4 çıxanda 5 qalır. 5 də 100%-dir. Çarpaz vursam buradan 5x bərabərdir, 900 yazsam, x də bərabər olacaq burada 180%. Yəni, deməli 80% çoxdur. 80% çoxdur. Sonra, satıcı 120 manata aldığı malı neçə manata satmalıdır ki 20%? Bu sual deyilsin təkrarlanıb. Hə? Bunu üstdən keçirəm çünki təkrardır. Gəlin sualı təkrarlamamaq üçün özümüzdən faiz dəyişək.
Bu 20% 20 eləməyək, 30 eləyək. 30% gəlir əldə etsin. Biraz dəyişiklik olsun. Onda belə eləyək də, 120 manata aldığım mal 100% sayılacaq. Mən bundan 30% gəlir əldə etmək istəyirəmsə, bura 130% yazmalıyam. Bu da x-dir. Çarpaz vuranda x bərabərdir. 120 vurulsun 130 bölünsün 100. Sıfırları siləndən sonra 12-ni 13-ə vururam, 156 olacaq. Sinifdə 24 oğlan, 16 qız var. Oğlanlar bütün sinifin neçə faizini təşkil edir? Deməli, oğlanlar deyəndə 24 nəfər, bütün sinif deyəndə isə 24 ilə 16-nın cəmi. Eləyəcək bu 40-da 24. Faiz soruşduğuna görə vurursunuz 100-ə. Bu da sıfırları silsəm, 24-də 6-ya 4-ə böləndə 6, ona da vuranda 60% olacaq. Düzgün cavabımız A variantı. Sual 28-dən. A ədədi 96 ədədinin 15%-nə bərabərdir. Deməli, A bərabərdir. 96 vurulsun 15 bölünsün 100-ə. İndi nə edək buradan? Hesablayaq görək. 96-nı 4-ə bölərəm 24. 4-ə bölərəm 25. 5-ə böləndə düşür burada 5. 15 də 5-ə böləndə 3. Eləyəcək 72 bölünsün 5. Bunun davamını oxuyaq. Deyir, A faizi 36 olan ədəd tapın. Deməli, mən 36-nı bölməliyəm 5-də 72-yə və vurmalıyam 100-ə. Bu da bərabərdir. 5 yuxarı qalxacaq. Olur 72-də 36 vurulsun 5 vurulsun 100. Bu da bərabərdir. 36 ilə 72-dir, 2 qalır. 500-ü də 2-yə böləndə düşəcək 250. Oldu E variantı. Sonra 20% gəlir deyirəmsə, artıq mənim 120%-im var. Satılan maldan 14 manat gəlir əldə olunarsa. Buraya yazıram 14. Satış qiyməti də 100% olsaydı əgər, öz maya dəyəri, bilmirəm nə qədərsə qazanc əldə eləyərdim. X bərabərdir. 14 vurulsun 100 bölünsün neçə? 120. Dən baxım görüm düzmü yazdım. 20% gəlirlə satılan maldan 14 manat gəlir əldə edilir. 14 manat gəlir əldə edirəmsə, satış qiymətinin üstünə gəlməliyəm də. X üstəgəl 14 yazmalıyım mən bura. Ben bunları silim. Aha, bizə X lazımdır, satış qiyməti. Buradan 100 ilə 120-ni ixtisar edirəm. 100-ü bölürəm, bölək 20-yə, düşdüm burada 5. Bunu da 20-yə böləndə düşür burada 6. Çarpaz vursam, 6-nı vururam X-ə, 6x bərabər. 5-i vururam X üstəgəl 14-ə. Olur 5x. Üzərinə gəl, 5-i də 14-ə vuranda 70. 6x-dən 5x çıxanda X qalır, burada 70 qalır. Deməli, malın maya dəyəri, yəni satış qiyməti 70 manat imiş. Sonra 320 ədədinin 35%-i tapıram birinci. 320-ni vuracaqsınız 35-ə, böləcəksiniz 100-ə. Təzədən aldığın cavabında 14-də 9-unu tapırsınız. Yəni, birbaşa yanında yazıram 14-də 9. İxtisarlarımızı aparsaq cavab avtomatik çıxacaq. 0-dan 0 getdi. 14-ü 7-yə bölürəm 2, 7-yə bölürəm düşər burada 5. Bu 5 ilə də bu 10 getsə burada 2 qalacaq. Bu 2 dəfə 2 4 eləyir. 32-nə 4-ə bölünür 8 qalır. 8-i də 9-a vuranda cavab eləyəcək. Burada 72. Düzgün cavab olacaq E variantı.